Salam əziz dostlar. Bu günləri İlham Əliyevin Cümhuriyyətimizin 102-ci il dönümü münasibəti ilə söylədikləri fikirlərə öz münasibətimi bildirmək istərdim. Həqiqətən biz gözləyirdik ki, Cümhuriyyət günü, Respublikamızın müstəqillik günü ölkə prezidenti xalqımız qarşısına çıxıb müstəqillik dövründən danışacaqdı. Bizim ulu babalarımızın bu ölkənin necə qorduğunu, bu ölkənin müstəqilliyini yaradılan tarixindən müsbət sözlər deyəcəkdi. Və bunun yerinə biz nə gördük? Elə ilk bu gül ətlili o cümhuriyyətin heykəlinə qoyanda hiss olunurdu ki, bu insan Cumhuriyyətin yaradıcılıqlarına, onların xatirəsinə nifrət eləyir. Ümumiyyətlə, bu xalqın tarixinə nifrət eləyir. Bu xalqın abidələrinə nifrət eləyir. Bu xalqın Cumhuriyyət uğrunda vuruşan insanlara nifrət eləyir. Bu günləri də ölkədə baş verənlər onun nümunəsidir. Bu günləri də həbsxanalarda kimlərdir? Bu ölkənin demokratik inkişafını istəyənləri bu günləri represiyalara məruz qalırlar. Milli qəhrəmanlarımız, xalqımızın cəsarətli oğulları bu günləri təzyiqlər altındadırlar, təqib edirlər, həbs edirlər, işgəncələr verilir bu adamlara. Uzağa getmək lazım deyil. Tofiq Yaqublu, Babək Həsənli, Saleh Rüstəmli elə bu üç şəxs kifayətdir ki, bu hakimiyyətin niyyətlərini və xislətini anlamaq üçün. Və İlham Əliyev tariximizi təhkir edir. Ulu babalarımızın xatirəsini yalanlar söylüyor. Onları təhkir edir. Heç bir ölkə öz müstəqilliyini tarixinin gözəl dövründə elan etməyibdir. Bütün xalqlar öz müstəqilliyini elan edəndə ya vətəndaş müharibəsi məqamında olubdur, ya böyük müharibələr, böyük fəlakətlər keçən vaxtlar. Bu günləri dünyada 4000-dən artıq müxtəlif xalqlar və etnik qruplar var. Və bu 4000 xalq arasında yalnız 193 ölkə öz müstəqilliyini qazanıb, müstəqillik statusunu təsdiq edib və bu günləri BMT-nin müstəqil üzvü kimi dünya xəritəsində yer tutublar. O cümlədən bizim cümhuriyyətimiz, Azərbaycan Demokratik Cumhuriyyəti. Bizim ulu babalarımız Azərbaycanın ən çətin dövründə, ən mürəkkəb vaxtında Bakıda olmaya, ona görə ki, Bakı işğal altındaydı. Bakı bolşeviklərin və daşnakların, eserlərin, menşeviklərin nəzarəti altındaydı. Talan edilirdi. Bakıda azərbaycanlılar qətlə yetirilirdi. Amma bizim ulu babalarımız güc tapıb, cəsarət tapıb, 28 may tarixində Tiflis şəhərində müstəqilliyimizi elan edir. Və bu müstəqilliyi qorumaq üçün diplomatik fəaliyyətə başlayırlar. Müxtəlif ölkələrə müraciətlər edilir. Parisə gedirlər. Ən çətin dövrdə. O vaxtda bizim nə müttəfiqimiz var idi, nə bizim bir dəstəkləyən ölkə var idi. Bir dənə Türkiyə idi. Özü də müxtəlif ölkələrin deməli hücumlarına məruz qalmışdı. Bir az sonra Türkiyənin özünün ərazisi bir neçə deməli sektora bölünmüşdü. Fransız sektoru, Alman sektoru, deməli İngiliz sektoru, Yunan sektoru bu cümhuriyyət tarixindən biz bilirik. Və belə bir dövrdə Azərbaycan Cumhuriyyətinin yaradıcıları bu cəsarəti
bu məsuliyyəti üzərinə götürüb, bu cümhuriyyəti qurdular, yaşatdılar. Heç bizim qonşu dövlətdə, Gürcüstanda da vəziyyət buna oxşar bir vəziyyət idi. Onlarda da bir çox problemlər var idi. Ərazi bütövlüyü məsələsi var idi. Amma biz bunu bacardıq. Bəlkə bir gün, iki gün biz geciksəydik, artıq bu müstəqilliyi elan etmək mümkün olmaz idi. Amma ölkə prezidentinə, Cumhuriyyətimizin 102-ci il dönümündə belə təhqir edici sözlər bildirmək, xalqımızı aşaltmağa çalışmaq, onun tarixinə, onun yaradıcıların xatirəsinə ləkə vurmaq cəhdi əlbəttə qəbul edilməzdi. Ona görə ki, bizi istəyənlərdən başqa bizi istəməyənlər də baxırlar. Bizim düşmənlər də buna baxırlar. Böyük dövlətlər də baxırlar. Ermənistan da baxır. Sevinir ki, bunlar deyirlər ki, bax, öz bunların öz prezidenti deyil ki, bunların cümhuriyyəti elə ilk gündən saxta bir cümhuriyyət idi. Həmsədirlər. Qarabağdan bağlı danışıqlarda bunlar nə deyəcəklər? Baxız görürüz, bəs bunların öz prezidenti görürüz nə deyir. Ermənistan bütün beynəlxalq təşkilatlarda İlham Əliyevin bu çıxışını hər yerdə yayacaqdır ki, baxız görürüz, bunların prezidenti deyir də, bunu biz demirik, bunu biz ermənilər demirik, bunu İlham Əliyev deyir. Bunların cümhuriyyəti yox idi. Bu həqiqətən də qəbul edilməzdir. Və bəlkə İlham Əliyev anlamır bunun çıxışı Azərbaycanın xarici siyasətinə, Azərbaycan beynəlxalq səviyyədə onun mövqelərinə nə qədər ciddi bir xələl gətirir. Bunu bir yaxın tarixdə görəcək. Həm danışıqlar prosesində çox ciddi zərbədir. Qarabağın danışıqlar məsələsində olan bizim mövqelərimizə ən böyük bir zərbədir, mən sizə deyim. Bəlkə Ermənistan bir 100 dənə Azərbaycan istiqamətində deməli atəş atsaydı, raket bıraxsaydı, bu qədər ağır nəticə olmaz idi. Onlar demək ki, Azərbaycan diplomatiyasının uzun illər boyu edilən bütün səylərinin üstünə böyük bir qara bir xətt çəkildi. Biz bir xalq kimi, biz nə qədər alçalanacaq? Bu 23 fevral 2016-cı ildə imzalanmış saziş xalqımız üçün bir zərb oldu. Bunu xəbər tutanda ki, deməli, 4 dənə körpü tikilibdi. Xudafərin körpüsü, yəni İrandan işğal edilmiş ərazilərə Cəbrayılın su altında qalmağı, orada su anbarlarının tikilməsi, ticarətin inkişafı, kənd təsərrüfatı üçün işğalçı erməni dığalar üçün deməli, kənd təsərrüfatı üçün şəraitin yaradılması, ticarət üçün şəraitin yaradılması, embargodan çıxması üçün şəraitin yaradılması. Ondan sonra ikinci şok 8-ci mayda erməni dığaların Şuşada parad keçirməsi. Qələbə paradı keçirilməsi. Cıdır düzündə rəqs edilməsi. Paşinyanın ora gəlməsi, Zori Balayanın bizim tarixi torpaqlarımıza gəlməsi. Bu ikinci şillə idi Azərbaycan xalqına. Üçüncü şillə 21 mayda dırnaq arası Qarabağ prezidentinin, bunlar artıq adını Arçaq qoyublar, inaqurasiyasının xalqımızın ürəyi olan qeyrət, namus
simvolu olan Şuşada inaqurasiyanın keçirilməsi. Ondan sonra böyük belə təntənəli tədbirlərin keçirilməsi, qəbulun keçirilməsi, cidr düzündə keyf eləmələri, atəşfəşənlik təşkil edilməsi. Bu üçüncü şillə və dördüncü şillə artıq 28 mayda artıq İlham Əliyevin bu sözləri. Qəbul edilməz, təhqir edici, xalqımızın tarixinə, ulu babalarımızın xatirəsinə xəyanətkar bir bəyanatlar, sözlər. Bundan böyük təhqir Azərbaycan xalqına nə ola bilər, əzizlərim? Bundan böyük biabırçılıq nə ola bilər? Siz təsəvvür edə bilərsinizmi? Gürcü başnaziri ya prezident bunların milli bayramı günü buna oxşar sözlər desin. Ya Ermənistanın, ya digər ölkələrinin. Bütün ölkələr çətin dövrlər vaxtı müstəqilliklərini elan ediblər. Amerika belə bugünləri Lincoln Amerikanın simvoludur. Onun xatirəsi toxunulmazdır. Rusiyada Pyotr, Yekaterina, Vladimir İliç Lenin bugünə kimi də mavzoleydə qalıbdır. Ona baxmayaraq ki, artıq onun tarixi səhvləri bugünləri məlumdur. Brest-Litovskda Rusiyanın yarısını almanlara vermişdi. Həmən Vladimir Lenin. Amma bugünləri belə onun deməli xatirəsi hörmətlə, rəqbətlə yada salınır. Mavzoleydən belə ona toxunmağa heç kəs cəhd eləməyib. O cümlədən Putin belə buna cəhd eləyə bilməyib. Amma bizim ulu babalarımızın xatirəsi təhqir olunur. Bizim tariximiz alçaldılır. Biz bundan sonra kimdən nə gözləyə bilərik ki? Erməni bizə fərqli münasibət bəsləyəcək. Digər ölkələr bizə hörmətlə yanaşacaq. Həmsədərlər Dağlı Qarabağ məsələsində Azərbaycan mövqeyini dəstəkləyəcək? Həlbəttə ki, yox. Ona görə ki, biz ölkə daxilində bu hakimiyyətə yox deməsək, biz elə biabır ola-ola, torpaqları itirə-itirə, başımız aşağı ola-ola davam edəcək. Çox sağ olun diqqətinizə görə, xahiş edərdim ki, bu videoları paylaşın. Mən bunu özüm üçün demirəm, mən bunu ürək yana-yana deyirəm, xalqım üçün, millətim üçün bir mesaj kimi çatdırmaq istəyirəm. Bir daha sağ olun, minnətdarım bildirirəm.